müvafiq orqanlara verilən sorğular hamısında da göstərilir ki, həm vəkil sorğusuna, həm məhkəmə sorğusuna, həm də vətəndaşın öz sorğusuna hamısında göstərilir ki, bu sənədlər, ümumiyyətlə bu müqavilə Azərbaycan Respublikasının ədliyyə sistemində, arxivində və heç bir notariusun arxivində mövcud deyil. Ümumiyyətlə belə bir müqavilə mövcud deyil. 5 dekabr 2018-ci il tarixində Beynəlxalq Mətbuat Mərkəzində Fencing İdman Klubunun nümayəndələri mətbuat konferansı keçiriblər. Mətbuat konferansında İctimai Birliyin sədri Asif Məlikov, hüquqşünas Nicat Gözəlov, Azərbaycan Əlil Arabasında Qılınc Oynatma Federasiyasının üzvləri, tanınmış şəxslər və media nümayəndələri iştirak ediblər. Mətbuat konferansında Azərbaycan Əlil Arabasında Qılınc Oynatma Federasiyasının həm təsisçilərindən biri olan Fencing İdman Klubu İctimai Birliyinin sədri Asif Məlikov bu fikirləri bildirmişdir. Stat. Azərbaycan ordusunda zabit olaraq erməni dığalarına qarşı əlində silah vuruşmuşam. İndi bu haqsızlıqları yaşamaq isə çox acı vericidir. Belə ki, ermənilər Azərbaycan torpaqlarını qəsb edərək tarixi sənədləri saxtalaşdırdıqları kimi, bunlar da Fencing İdman Klubunun yerləşdiyi və İctimai Birliyə aid olan əmlakı saxta sənədlərlə özünün küləşdirərək birliyin əmlakını zəbt edib mənimsəyirlər. Daha sonra hüquqşünas Nicat Gözəlov məsələ ilə bağlı daha ətraflı məlumat verdi. Hüquqşünas saxta sənədləri apellyasiya məhkəməsində tanınmasını və dünyasını dəyişmiş şəxsin etibarnaməsi ilə əmlakın özgəninkiləşdirildiyini qeyd etmişdir. Həmçinin Nicat Gözəlov onu da vurğulamışdır ki, qarşı tərəfin məhkəməyə təqdim etdiyi sənəd saxtadır və heç bir notariat kontorunda qeydiyyata alınmamışdır. Həmin o ölünün etibarnaməsindən istifadə etməklə əmlak başqasının adına özgəninkiləşdirilir. Bu sənədlər təqdim olunur məhkəmələrə. Ali məhkəmə 3 dəfə bu idman klubunun xeyrinə qərarlar qəbul edib, apellyasiyanın qətnamələrini ləğv edib geri qaytarır. 3 dəfə. Təzədən apellyasiya məhkəməsi yenə bu idman klubunun əleyhinə qərarlar qəbul edir. Sonra axırda Ali məhkəmə nəhayət ki bir dəfə apellyasiya məhkəməsi, Bakı apellyasiya məhkəməsi nəhayət ki bir dəfə qərar qəbul edir idman klubunun xeyrinə ki ən azından onların o mülkiyyətdə pay hüquqları toxunulmasın. O hissəsini də yenə ləğv edib geri qaytarırlar ki, yox bu hissəsində. Yəni belə deyək ki, ardıcıl formada nəzarət etməklə bütün bu əmlak əldən alınır. Dekabrın 3-də bilirsiniz ki, Beynəlxalq Əlillər günü idi. Onunla bağlı dövlətin nə qədər tədbirləri var idi. Dövlət başçıları bu tədbirlərə nə qədər qatılırdılar, nə qədər işlər görürdülər. Amma nəticədə baxırsan ki, eyni məsələ ilə bağlı müraciət olunanda müvafiq orqanlarda, o cümlədən də elə Bakı Apellyasiya Məhkəməsində konkret olaraq bu məsələyə münasibətdə bir acınacaqlı bir durum yaradıblar və çox qorxulu bir durum yaradıblar. Biz təzədən əlbəttə ki, həmin qətnamədən yenə kassasiya şikayəti vermişik. Amma məsələnin mahiyyətində, yəni bu qədər həyatsızlığın qarşısında sözümüzü kimə deməliyik ki biz? Ölmüş adamın adından güya müqavilə tərtib olunur. Baxırsan ki, ağ kağızdır, üstündə maşınkada yazıblar və s. Onu presizdə var, iş materiallarında da var. Və sorğu veririk ki, filan notariat kontorunda belə bir müqavilə olub, yazırlar ki, bizdə belə bir müqavilə olmayıb. Filan notariat kontorunda belə bir adamların arasında qeydiyyatda var mı nəsə? Deyirlər ki, həmin nömrə ki, siz bizə göndərirsiniz müqavilədəki nömrəni. O nömrə kənar, ümumiyyətlə kənar bir adamların arasında, başqa bir tarixdə, başqa bir evə, torpağa dair alqı-satqı müqaviləsidir. Bu nə deməkdir? Deməli, müqavilə yoxdur da, mövcud deyil. Mövcud olmayan müqaviləni də bizim məhkəmə götürür, yazır ki, bu müqavilə bağlanmış hesab edilsin. Əgər söhbət bağlanmış hesab edilmədən gedirsə, bu məsələnin qarşısını da məhkəmə almalıdır. Əgər biz ədalətdən danışırıqsa, ədalətin də həyata keçirilməsi orqan olan məhkəmədir. İndiki halda da bu problemlər o qədər dərinləşib ki, artıq İdman Klubunun İctimai Birliyinin sədri də xahiş elədi ki, bu məsələni bir cəmiyyətə, ictimaiyyətə çatdıraq. Ona görə də mən onun həm faktiki hallarını, həm də hüquqi hissəsini, əsaslandırma hissəsini sizə ona görə çatdırıram ki, bu barədə məlumatınız olsun. Və ümid edirəm, hər bir halda, yenə deyirəm, artıq bu məsələdə artıq o qədər belə bədbinlik yaranıb ki bu məsələdə. Çünki 5 il, 6 il ərzində bir məhkəmədə Ali Məhkəmə yenə deyirəm 3 dəfə ləğv edib geri qaytarır. 4-cü dəfə artıq
Əvvəllər 3 dəfə baxmış Ali Məhkəmənin güya görmədiyi hansısa bir fikir yönəldir. Dərhal da apellyasiya onu 4-cü dəfə bu klubun əleyhinə olan bir qətnaməni çıxarır. Burada sənədlər var. Məsələn, sənədlər Ədliyyə Nazirliyinin arxivinə verilən sorğular, müvafiq orqanlara verilən sorğular. Hamısında da göstərilir ki, həm vəkil sorğusuna, həm məhkəmə sorğusuna, həm də vətəndaşın öz sorğusuna, hamısında göstərilir ki, bu sənədlər, ümumiyyətlə bu müqavilə Azərbaycan Respublikasının ədliyyə sistemində, arxivində və heç bir notariusun arxivində mövcud deyil. Ümumiyyətlə belə bir müqavilə mövcud deyil. Arxasınca bir qəbz çıxardılar ortalığa ki, güya ölən adam deyirdi ki, mən razıyam ki, bu sizə verilsin. O güya türmədə olan adama, cəza çəkmə müəssisəsində. Güya verilsin sözünü deyir. Bilirsiniz də, imzanın təsdiqi anlayışı var. Notariusdə imzanın təsdiqi. Sorğu göndərir notariusa ki, sizdə bu tarixdə bu filan kəsin bu imzası təsdiq olunubmu? Notarius yazır ki, bizdə ümumiyyətlə bu adamın imzasının təsdiqi ilə bağlı qeyd yoxdur. Növbəti saxta möhür, növbəti saxta qeyd. Və hər dəfə bunu yenə də qabardırsan, deyirsən ki, olmayan şeyin nəyini müzakirə edirsiniz ki? Əliyev Təhmasiyev ailəsindən qalan əmlakdır, bağışlayıb bu Fensiq İdman klubuna. Ailəsindən qalan əmlakı bağışlamasını ortadan aradan qaldırmaqdan ötürü Əliyev Təhmasiyevin də həmin sahəyə olan hüququnu yenə məhkəmə itirir. Ki, yox, onun hüququ yoxdur. Amma onun adından saxta müqavilə düzəldəndə yoldaşının adından. Yoldaşı artıq bir ildir dünyasını dəyişib, bu dünyada yoxdur. Siz də bilirsiniz ki, şəxs vəfat etdikdən sonra onun hər hansı bir kəsə verdiyi etibarnamə dərhal qüvvədən düşür, yəni öldüyü andan. Ona görə də indiki halda bütün bu saxtalığın qabağında birinci növbədə ədalətin bərpasına, bərqərar olmasına, ikinci növbədə bu bizim uşaqlarımızın həyatı, hər şey bunların nəyə bağlıdır? Bunlar idmandan başqa bunların həyatda görə biləcəkləri, yaşaya biləcəyi bir şey yoxdur ki. Yəni, burada 5 nəfər əyləşib, amma 5 nəfər deyirlər axı bunlar. Bunlar çoxdurlar, bunların balacaları da var, yaşda böyükləri də var. Bu məsələdə, ona görə də medianın bu məsələdə fikri önəmlidir. Bu barədə geniş işıqlandırmaq lazımdır. Tək ona görə yox ki, bu dekabrın 3-ü beynəlxalq əhalilər günü idi. Həm də ona görə ki, bu uşaqların gələcəyini hansı formada təmin etsinlər?